Onlar sütlaç pişirmeyi istəyirəm Türklərin. Ona bizə nə lazımdır? 1 litr süd və yarım stakan da əlavə sonradan qarışım eləyib üstünə tökmək üçün. Nişasta 3 topalama xörək qaşığı, 1 stakan şəkər tozu, 2 stakan su, yarım stakan düyü və vanilin. İndi başlayıram hazırlamağa. Öbürler orada pişen ekmeğim bu. Havada katıkında hazırlıyorum. Burada sütlü bayağı çaşıp tüf tüftüm. Üstünden götürdüm. Yarım stakan. Şimdi de bu da nişasta. Kaynamağa uzun başlayan da beləsinə. Nişastalı sütü üstünə tökürük. Biraz da belə qaynadırıq. Belə bir qaba tökdüm. Məndə o balaca qablardan olmadığından, yəni ki, hələ ki fikrim yoxdur almağa. Gələcəkdə inşallah alaram. Ona görə belə bir qaba tökdüm. İndi bunu duxovkaya qoyacağam. Amma ki, yekə duxovka listlərinə su dolduracağam. Bunu üstünə qoyacağam. Suyun içində olacaq da, yəni ki, bu hissə. Ondan sonra duxovkanın üst hissəsini ancaq yandırırıq. Üst hissəsi qızarması üçün. Xanımlar, yağları göstərmək istəyirəm bunları. Saç tökülməyə qarşıdır. Qardaşımın yoldaşı Rusiyada olan o mənə yağları göndərdi. Yəni ki, çox saç da göndərdi deyəndə ki, şəkillərini göndərmişdi ki, bunları istifadə elə. Özünə çox kömək olmuşdu. Uşaqdan sonra saçları çox tökülürdü, dəhşət. Bunları eləyəndən sonra qəşəng belə saçlar çıxmışdı da, onda əlavə təzə saçlar gəlmişdi. Mən də istədim onlardan alım, sadəcə olaraq onlardan mən burada tapmadım hamısından. Yoldaşım bunları məsləhət gördü. Yəni yoldaşım mənim aptekdə işləyir. Ona görə bu da ki nədir? Kastorna masla. Sonra alfa kotefiorola asetat vitamin 7. Sonra mindal yağı, badam yağı. Retinola asetat. Bir de bu repeyni maslı. Bir de bu. Bu neydi üstünde? Dün okuyorum. Üstünde görmürüm. Nikotin ve kislata. Nikotin ve kislata. Bir de ne? Darnitsa. Birini artık istifade edelim. Evvel kapsula kimi istifade edelim. Bundan havlardan hərəsindən 2 damcı. Bundan bir xörək qaşığı. Bundan da 2 damcı. Sonra yoldaşım dedi ki, hamısını bir qaba boşalt. Qatışdır elə burada. İndi bunları hamısını boşaltmışam. Bir dənə bunu indi boşaltacağım. Bunu əlavə eləyəcəm. Üfsə. Sonra vurma qaydasını da yazacağım. Hələ ki özüm də dəqiq bilmirəm. Bir dəfə cəmi istifadə edəmişim. Yəni ki, vurma qaydasında mənə də saça vurulub, dəsmal bağlayıb ən azı 2 saat saxlamaqda. Yəni neçə saat istəsə saxlaya bilərsə, amma ən azı 2 saat. Sadəcə olaraq həftədə neçə dəfə onu bilmirəm. Həftədə bir dəfə deyə necədirsə onu dəqiqləşdirib onu da yazaram. İnşallah xeyrini görsəm, gəlinimiz onun xeyrini görüb, sadəcə olaraq başqa yağları idi orada. İndi baxım görüm mən də xeyrini görsəm əgər sizə də yazaram. Yəni ki, bunu xeyrini görəndən sonra inşallah paylaşaram bu videonu. Hələ ki dedim çəkim, bunlar varmışkən indi çünki bunları toplayacağım. Beləsini göstərirəm yəni ki, hamısının üstdən. İnşallah ki xeyrini görərik. Sadəcə olaraq əvvəlini və sonrasını göstərməyəcəm təbii ki. Yəni ki, inşallah ki xeyrini görsəm, sözümə inanıb xeyrini görsəm, sizə də deyərəm. Yəni ki, istəsəz kimdə ki bu problem var, siz də eləyib sınaya bilərsiniz də. Yəni vitaminlərdə ziyanlı bir şey deyil. Yəni ki, xeyri olar, amma ki indi dəqiq bilmirəm də. Yəni bəzi adamlara da ki əyləncələr var, təsir eləyir, əyləncələr var, təsir eləmir. İndi qardaşımın yoldaşına kömək eləyib deyə o demək deyil ki, indi mənə də 100% kömək olacaq. İnşallah ki xeyrini görərik. İnşallah ki nəticəsini görərəm. Baxım görüm nə olursa ondan sonra sizə də
Sizinle de paylaşalım fikrimi yani. Sonradan bunu da aldıq. Zirə yağı, bir de bunu da kampaniyaya dediyin nəsə zeytun yağı da hədiyyə verdilər. Bunları da qatacağım içinə. Və bu zirə yağını da içəcəm. Hər gün bir qaşıq. Yeməkdən sonra deyəsən. Bir de xanımlar, həmin o yağlarla bir yerde bu vitamini de içirəm. 11 vitamin ve 8 mineralın içinde. Yani hem saç, dırnağ, her bir şey için, sümük için yaxşıdır da bu vitaminler. O yağlarla bir yerde bunu da eləyirəm. Çünkü gəlinimiz dedi ki, onunla bir yerde, yağlarla bir yerde bunu da eləyir, vitamini de içib. Yani imina bu vitamin yok, yani ki saç, dırnağ için olan da içir. İndi deyir, dəqiq bilmirəm də. Yani vitaminin xeyri oldu, yoxsa obrisi yağların xeyri oldu. Düzdür, yağların nə xeyri də ola bilər. Saçı canlandırır, parıldadır. Məsəl üçün elə olur da, yağlardan sonra qəşəng canlı olur da saçlar. Ona görə mən məsəl üçün heç vaxt elə şeylərlə oynamamışam da xoşlamıram. Xoşlamıram deyəndə ki, həvəsim olmayıb da heç vaxt yağlar eləyim, nə bilim, neyniyim, qulluq eləyim, saçlarıma eləyim. Mən bu dəfə dedim, yox artıq eləməliyəm. Ona görə bu vitaminini də qərara gəldim içməyə. Hələ ki içirəm, hələ də davam eləyirəm. Yəni ki, yağları artıq bir aydan çoxdur. Videonu çoxdan çəkmişəm də, yəni indi qoyuram. Hələ tamamlamamışam, amma ki, nəticəsini görürəm. Saç tökülmə, zad yanıb, eləyib, canlanıb saç. Ona görə məsləhət görürəm deyə bu, artıq paylaşıram da bu videonu. İnşallah kimsə də istifadə eləsə, şey eləsə, inşallah xeyrini görər. Amma ki, ikisini də bir eləyirəm də. Zirə yağını içirəm, vitamin içirəm və yağları maska kimi qoyuram. Həftədə bir dəfə yaxılır saça. Ondan sonra setka başına taxılır, torba taxılır başa və dəsmalla bağlanır. Ya papaq nəsə belə isti olmalıdır, yəni ki, geyinilir. Ondan sonra bir ən azı 2 saat qalmalıdır. Baş yuyulmalı deyil də, baş bağlı olmalıdır. Ən azı 2 saat, yəni 3 saat, 4 saat da saxlaya bilərsiniz. Çox da saxlaya bilərsiniz də. Amma ən azı 2 saat olmalıdır. Müslümə belə bir ensiklopediya almışıq ki, qiymətləri yaxşı olduğuna görə hər bir şeydə məlumat var. Bunu da indi belə bir plyonka kimi yapışdıram, yapışqan kimi ki, yəni ki, xarab olmasın deyə. Bilmem, xəbərlərimiz var belə şeylərdən. Bir fikir kimi göstərirəm ki, yəni ki, indi bunu belə çəkəcəm, yapışdıracağım. Bu hissəni yapışdırmışam, indi ehtiyatla eləyirəm ki, bürüş yaranmasın deyə üstündə kitabın. Buranı uca yapışdırmışam, bu qıraqlarını dedi qatlayıb içəriyə belə kəsib küncülərini yapışdıracağım. Böyle böyle. Böyle çeke çeke ihtiyatını dedi ki. Orada da beləsini qatlayırıq bu qırağa. Bilmem Muslim indi nə çəkirsə orada. Vermişəm əlindəki çəksin deyə. Bu tərəfləri qıraqlarına yapışdırdıq. İndi buranı da kəsirik. Onu da qatlayırıq içəri. Səliqəli olsun deyə. İndi bir dənə göstərim. Kitab qalın olduğundan beləsini kəsirik. Kəsib buradan da qatlayırıq içəri. Bax, yapışdırdım hər tərəfindən. Beləsinə. Buradan da görünürsə kamerada. Burada su. Yapışqanlı skoç kimidir də, yəni ki. Amma ki, bir var skoç xəttlər kimi belə qalır. Bu isə bütövdür belə. Kitabın ömrü uzun olur da. Xeyli qalır. Bu kitabdan da ki, çox xoşum gəldi. Düzdür, hələ oxumamışıq. Orada planetlərdən, Müslümin ən sevdiyi mövzudda planetlər. Sonra nə bilim. Xəritə, heyvanlardan, bitkilərdən, dinozavrlardan, heyvan, balıqlardan, insan bədəninə aid. Sonra çocuğusa planetdir. Nauka. Yani hər bir şey var. Özüm belə seçdim ki, hər bir şey olan. Bəzi kitablar var ki, məsəl üçün orada ancaq təbiətə aid, ya hansısa heyvana aid, ya nə bilim nəyəsə aid. Bu isə hər bir şey burada var. Xeyli qalın kitabdır. İnşallah ki, oxuyub maraqla oxuyar. Xanımlar belə Сейчас. Я сейчас прыгаю.
Hamlar burada haş hazırlayıram. Yoldaşım haş istedi, ona göre hazırlayıram. Burada bir ayaqdır. Mən həmişə necə hazırlayıram, hele onu göstərəm. Belki de çoxu belə hazırlayır. Yani bir ayağı birinci neçə saat suda saxladım. Onun suyunu tulladım. Ondan sonra bir buğum qaynatdım həmin ayağı. Ondan sonra onu da tulladım. Kefi gələndən sonra da yani tulladım, yudum. Ayaqları təzdən su doldurub onu qaynadıram. Ayağı içinə nə tökmüşəm? 2-3 yarpaq, dəfnə yarpağı. Ardası 5-6 dənə qara yumru istiyor. Bir de bir baş soğan. Onu da ki belə 4 yerə bölmüşəm. Amma tam bölməmişəm də paralanmasın deyə. Ve onu el eləyib bağlayıram. Artık kaynamağa. Yani xəmir hazırlamıştım ki bağlayayım diye, sonra dedim qoy biraz çekeyim, sonra ona göre burada xəmirlər izləri var. Qopartdım ki göstereyim, ondan sonra eləyim. Burada da bir kufak xəmir hazırlamışam. İndi bunu bağlayacağım ki qıraqlarına. Neye göre bu deşiyi de bu bölülerde havası çıkmasın ki. Yoxsa bağlamayanda parlanır, havası çıxır. Suyu tez qurtarır da. Ama böyle xəmirlə bağlayanda həmin suda kalır. Qəşəng xaşın dadı qəşəng olur da, yoxsa ki suyu qutanda bir damcı su qalır, qutarır. Üstünə də sonra gələn suda bafka eləyəndə uje həmin dadı olmur da. Ona görə indi xəmiri ətrafına bağlayacağım, göstereceğim ondan sonra. Baxız belə, hər tərəfini bağladım. Hələ ki yumuşaqdır, birazdan quruyacaq. Buranı da hətta bağladım. Şu. İndi bu warm hot da qoyuruq ki yavaş-yavaş pişsin. Hardasa indi baxır da 5 saat, 6 saat qoyuram, qaynayır warm hot da. Öz üçün pişəndə 6 saatdan sonra. Bir də ki duz atmamışam. Duz atanda bərkiyir. Pişmir ət. Ayaq ona görə duz atmadım. Duzu tam pişəndən sonra inşallah. Artıq neçə saat qaynadı. Söndürmüşəm altını. İndi xəmiri qopartmaq olar. Qəşəng yağ yığılıb üstünə. Gece saat 1-in yarısıdır demək olar ki. Mən də dolma büküb qurtarmışam, ət çəkmişdim dedim. Daha buzluğa qoymamışdan qabaq elə. Dolma büküm, yarpaqlar da var idi. Büküdüm, elədim də bunları. Dondurucuya qoyacağım. 2 yerə böləcəm ya da 3 yerə. Yəni 2-3 dəfə yemək üçün dolma elədim ki. Hazır əlimin altında olsun buzluğa qoymaq. Şu buzluqda yer yox deyə nə gəldi hazırlayıb qoyuram ki. Əl altında hazır yeməklər olsun deyə. Bunu hazır aparım yığım torbalara. Bunu da buzluqdan çıxartmışdım ki, birdən yarpaq bəs olmaz deyə. Kələmdən eləyərəm. Hazır yarpaqlardır. Bundan da kələm məndə keçən dəfə çox idi. 2 kələm idi də. Götürdüm, bir dəfə dolma elədim. Və 2 dəfəlik belə hazır yarpaqlar qoymuşam. Yəni ki, pörtləmişdə lazım olanda büküm də bir də qaynatmağa, əlləşməyim qaynatmağa. Vaxtı getməsin, əziyyətli olmasın deyə. İndi daha bu lazım olan, olmadı təzdən qoyacağım yerinə. Biraz buzludur. Göstərmək istəyirəm yəni. Baxın. Tam qəşəng yumuşaq olur da. Lırt kimi də olmur, qəşəng belə yumuşaq olur. Bütün 2 kələmdə, kələmin də orta hissəsində balaca olanda artıq. Onları da kəsib qoymuşam maradiniyə, buzluğa. İndi onu da göstərim. Baxız. Burada görünmür tam. Kələmi doğramışam, qoymuşam ki lazım olanda qızardıb yemək üçün. Düzdür, bizdəkilər yemirlər. Mən əslində xoşdurum, özümə görə deyib pişirmək istəmirəm tək. Uşaqlar vəbşə belə şey yemir. Yoldaşım deyilə xoşdamır. Ona görə bir torba, yəni ki, hazır doğranmış kələm də var. Mən belə şeylər eləyib qoyuram. Bol fabrikatlar kimi də. Bu da genə nə var, sosiska da. Pomidordur. Neçə vaxtı bunu istifadə edirəm. Yaydan qoyduğum pomidorlardır. Hər dəfə lazım olanda yeməyə yazdı da çox yaxşı. Yəni yarıya da. Bu da nədir? Göbələkdir. Göbələk artıq oldu mənə. Doğradım, pörtlətdim. Yəni artıq suyunu çıxartdım. Bəsə bunu bir dənə məsəl üçün çıxardıb, bir dənə soğan üstünə doğrayıb qızardacam və vəsə.
Yani kartuşka da zaten üstüne vurup yemiyorlar hazır. Damlarını ahır bitirdim. Hamısı eyni alındı. Burada da 9 cərgə, burada da, burada da. Nə artıq, nə eskiyik. Düzdür, ölçüləri fərqli olsa da, özüm üçün demişəm, ona görə mən ölçülərini oynamadım. Çünki hansı yarpaq nə ölçüdə istəsə, elə o ölçüdə də elədim, kəsmədim. Eləmədim, ona görə kəssəydim, o xırda olacaq da, həm də ki, çox gecdi oynamayayım deyə. Özüm üçün olsun, uşaqların ən sevimli yeməkdir deyə, ona görə elədim. Yəni belə. Dondurmadan torbalara yığdım. Dondurub eləmək istəyirdim. Patnosa yığıb elədim. Dondurmaq istəyirdim. Sonra torbalara yığım. Sonra dedim nə də olsa indi gecədə durub donmaq vaxtını gözləməyəcəm. Səhərə kimi qalacaq. O da yadımdan çıxacaq biləcək. Ona görə buzluğun iyi hopmasın deyə elə torbalara yığdım. Elə beləsini qoyacağım. Səliqə ilə götürüb qoyacağım ki dağılmasınlar. Yəni belə lazım olanda çıxardıb pişirmək üçün. İnşallah bu da mənə əlimdən tutar bir neçə vaxt. Bunu sabaha nəyə görə eləmədim? Çünki sabaha yeməyim var. Ona görə o biri gün üçün eləmişəm bunları. Ki o biri günə çıxardıb pişirəcəm birini. O birilər də başqa-başqa vaxtda. Yəni əti çıxardıb məsəl üçün eləyəcəkdim məsələn də. Yəni çəkmişdim əti. Dedim ki, daha hazır çəkmişkən çəkilmiş svej ətlə eləyim də dolmanı bir də buzluğa qoymayım hazır. Daha düzdür, eyni bir şeydir. Yəni ki, başqa vaxt elə olur ki, məktəbə gedən vaxtda səhər durursan eləyirsən dolma eləmək vaxtı al getməsin belə hazır qalsın belə. Что ты должен подготовить ей? Цветок хочешь найти? Ты для Оли цветок хочешь сорвать? Клёхтарыш. Подругасы үчүн гүл актарыр. Гүл хадий элемей үчүн.